Hazırda studiyada qonağımız var. Sizin bütün suallarınızı həkimimiz Çinarə xanım cavablandıracaqdır. Bioloji təbabət klinikası haqqında sizə məlumat vermək istəyirəm. Bioloji təbabət klinikası Seyid Cəfər Pişəvəri 110 ünvanında yerləşir. Memar Əcəmi metro stansiyasının yaxınlığıdır. Bu klinikanın Göyçayda, Sumqayıtda və Masalıda filialları fəaliyyət göstərir. Telefon nömrəsi 430-89-89. Eyni nömrəni 050-055 və 070 ilə də yığa bilərsiniz. Mən isə öz növbəmdə qonağımız barədə məlumat verim. 2013-cü ildə Azərbaycan Tibb Universitetinin müalicə profilaktika fakültəsini bitirib, daha sonra Həkimlərin Təkmilləşməsi İnstitutunun Dermatovenerologi kafedrasında təhsilinə davam etdirərək həkim dermatovenerolog ixtisasına yiyələnib. Çinarə doktor İzmirin Ege Universitetində də həmin ixtisas üzrə kurs keçib. Dəfələrlə yerli və beynəlxalq konferanslarda iştirak edərək müvafiq sertifikatları alıb. Bütün növdəri xəstəliklərinin, o cümlədən psoriyoz, qırmızı yassı dəmirov, akne xəstəliklərinin inteqrativ təbabət üsulları ilə müalicəsində uğurlu nəticələri var. Bugünkü mövzumuz psoriyoz xəstəliyinin inteqrativ tibb üsulları ilə müalicəsidir. Əgər suallarınız varsa, bizi hazırda paralel olaraq YouTube-dan izləyən tamaşaçılarımız suallarını yazıb göndərə bilərlər. Çinarə xanım, xoş gəlmişsiniz. Çox sağ olun, salam deyirəm mədəsi. Sizə demə öncə tamaşaçılarımıza ümumi bir məlumat verərdiniz. Psoriyoz nə xəstəliyidir? Bu xəstəlik çox yayılmış, çox insanları narahat edən xəstəliklərdən biridir. Çünki ilk öncə xoşa gəlməz görüntü yaradır. Bu xoşa gəlməz görüntü cəmiyyətdə də biraz pis qarşılanır. Məsələn, bu xəstələr emosional olaraq utanırlar, özlərini narahat hiss eləyirlər. Xəstəliyin səbəbi hələ tam məlum deyil. Müxtəlif fərziyyələr var, genetik, immunoloji, nevroloji və s. Bunların hamısı kompleksdə xəstəliyin yaranması səbəb olur. Genetik faktor əsas götürülür, çünki valideynlərdə bu xəstəlik varsa, övladın xəstə olma ehtimalı var, yüksəkdir. Hər iki valideyndə varsa, çox yüksəkdir. Amma xəstəlik anadan gəlmə yaranmır, müəyyən vaxtdan sonra yaranır. Adətən 10 yaşdan, ikinci 10 illikdən başlayaraq xəstəlik yaranır. 20-li yaşlarda yaranır. Bu da həm həddi buluq dövrünə düşür, cinsi hormonların dəyişiklik dövrünə düşür və uşaqların çox vaxt stresə məruz qaldığı dövrlərdə ilkin olaraq yaranır. Müəyyən daha tez və daha sonra da yarana bilər, amma adətən bu yaşlarda yaranır. Xəstəliyə baxanda ilk olaraq nə görürük? Dizlərdə, dirsəklərdə, saç dibində, bəzən dırnaqlarda bu xüsusi qırmızı ləkə formasında qabarıq, toxunduqda möhkəm, sərt bir törəmələr olur və bunların üzəri ağ və ya gümüşü rəngli pulcuqlarla örtülür. Bu pulcuqları biz dartıb qopartsaq, yerində xırda qansızmalar görəcəyik. Onlar çox bərk yapışıblar. Bu kimi əlamətlərlə psoriaz xəstəliyi ilk olaraq özünü göstərir. Adətən daxili orqanlar zədələnmir, lakin bəzi hallarda oynaqlar zədələnə bilir. Bu da ki, ağrı törədir dizlərdə, dirsəklərdə, iri oynaqlarda müəyyən ağrılara səbəb olur. Maraqlıdır. Siz də qeyd edirsiniz ki, həmin insanlar cəmiyyətdə də bir diskomfort yaşayırlar. Mən hətta elə psoriyoz xəstələrini tanıyıram ki, az qala ilin 12 ayı əlcəkdə gəzməli olurlar. Hətta isti yay günlərində belə onlar əlcək geyinirlər. Çünki bəzən elə dəhşətli görüntü olur ki, kimsə baxanda istər-istəməz təəccüblənir, yaxud insanlar çəkinirlər. Amma onu bilmirlər ki, bu yoluxucu deyil, heç kəsə yoluxmaz. Amma bütün halda həm adamın özü üçün, həm də çevrəsi üçün bir diskomfort yaradır. Hansı hallar bu xəstəliyi daha da və bədənin digər bölgələrində də yarana bilərmi? Bəli, bədənin demək olar ki, çox nadir üz zədələnir, digər bütün yerlər zədələnə bilər. Saç dibi çox yayılmışdır, diz dirsək çox yayılmışdır və ümumiyyətlə gövdə nahiyyəsi, bütün ayaqlar, bütün hətta bəzən bədən örtülü olur bu xəstəliklə. Çox yayılmışdır, bəli, cəmiyyətdə biraz onlar sanki çəkinirlər çıxmağa, əsəbləri ona görə də daha da pis olur, daha da körlanır və xəstəlik daha da artır. Çünki nə qədər çox əsəbləşsə pasiyent, o qədər çox onda qaşınmalar başlayır, yeni təpkilər yaranır. Cəmiyyətdə ilk öncə sizin də qeyd etdiyiniz kimi bunu bilməliyik ki, elə əslində verilişimiz də biraz marifləndirsin ki, bu xəstəlik yoluxucu deyil. Yəni, toxundum psoriyazlı xəstəliklə təmasda olduğum, eyni ortamda olduq, bir yerdə yemək yedik, yoluxmayacaq. Ancaq və ancaq genetik olaraq xəstəliyin özü yox, xəstəliyə meyillik keçə bilər. Yəni, bir valideyndə varsa uşağında olma ehtimalı var artıq. Amma o demək deyil ki, uşaq tam sağlam da ola bilər, ömrü boyu heç bir xəstəliyə məruz qalmaya da bilər.
Qarşısını almaq mümkündür, bəs belə bir? Qarşısını almaq üçün, bəli, əgər övlad, valideynlərdə varsa, övladın ilk öncə müayinələri tez yaşda olunmalıdır. Dərisinin keyfiyyətinə fikir vermək lazımdır. Bəzən uşaqlıqdan, biz atopik dermatit haqqında danışmışıq, atopik dermatitdə uşaqlara fikir verilməlidir. Gələcəkdə onlarda psoriaz olma ehtimalı biraz daha yüksəkdir. Və dərinin nəmləndirilməsinə fikir verilməlidir. Qıdalanma, sağlam həyat tərzinə çox fikir verilməlidir. Məsələn, pasientlərin özlərinə də mən ilk növbədə nəyi məsləhət görürəm? Rejiminizi qaydaya salın. Çünki insanın bioritmləri var. Yuxu rejimi, oyaqlıq rejimi, qıda rejimi. Bunlar nə qədər çox bunlara biz əməl etsək, xəstəlik ya yaranmayacaq, ya da yarananda da yüngül olacaq. Əgər sizdə, məsələn, kimdəsə psoriaz xəstəliyi varsa, bu artıq həkimin verdiyi müalicələrdən əlavə onun özünə də çox böyük yük düşür. Çünki o həyat tərzini tənzimləməlidir. Yenə də günün işıqlanma rejiminə uyğun yaşamalıdır həyatını. Səhərin açılmağınla, axşam qaranlıq olmaqla, yatmaqla bunları bədəndəki hormonal sistemi biz tənzimləyirik. Qıdalanmaqla, sağlam qıdalanma mütləqdir. Bəzən deyirlər ki, axı, çox adam səhv qıdalanır, yanlış, zərərli şeylər yiyir, amma niyə onlar da yaranmır? Bu ayrı məsələdir. Onlar ona meyilli deyirlər. Onlarda başqa xəstəlik yarana bilər bu pis qıdalanmaqla əlaqədar. Amma əgər psoriaz varsa, artıq insan düzgün qıdalanmalıdır. İlk öncə nələri xaric eləməlidir? Elə qıdalanmadan yeri gəlmişkən danışım. Allergen faktorları xaric eləməlidir. Paketli məhsullar almamalıdır. Marketdən hazır çips və ya hər hansı bir piçenya formasında. Bunlardan uzaq durmalıdır. Həddən artıq şəkərli qıdalardan uzaq durmalıdır. Məsələn, hər pasiyent özünə uyğun bunu hiss eləyəcək əslində. Vaxt keçdikcə diqqət eləsə ki, ona hansı qıda düşmür, onu pasiyent özü də təyin eləməlidir. Amma mən həmişə nə edirəm? Biraz məsələn, pomidor, badımcan kimi tərəvəzlər də biraz qıcıqlandırır. Çox xəstədə bunu görmüşəm. Deyirlər ki, hə, onları yeyəndən sonra bizdə sanki daha da qaşınır, daha da qıcıqlanır dərimiz. Bu qıdalanmağa çox fikir verilməlidir. Daha sonra çox qızartma olmaz. Hissə verilmiş məhsullar olmaz. Ət məhsulları, sosiska, kalbasa kimi onlardan mütləq uzaq durmaq lazımdır. Çünki onlar hamısı daha da qabardır, daha da pisləşdirir, narahat edir sonradan qaşınma və s. Qıdalanmaya xüsusi diqqət eləməliyik biz. Bir tamaşaçımızdan məktub almışdım. O yazmışdı ki, mən psoriaz xəstəsiyəm və o qeyd etmişdi ki, 7-mi, 8-mi yaşında məndə başladı. Yəni, tamaşaçının dediyini deyirəm. Onun dediyinə görə uşaq vaxtı saçını anası boyuyub, saç boyasından sonra dedi məndə yarandı bu, 7-8 yaşında. Bəli. Və hara işə düzəlirəmsə, əllərim dedi tamam bu yaranan artıq doludur. Hara işə düzəlirəmsə, bir müddət sonra məni işdən çıxarırlar, qorxurlar ki, kiməsə yoluxduraram, onlara da keçər. Və o bir sual vermişdi ki, bəzi sosial şəbəkədə, sosial səhifələrdə yazırlar ki, bunun lazerindən bir müalicəsi var. İstərdim bunu aydınlıq gətirəsiniz. Bir, saç boyamaqla kiçik yaşlarda bu xəstəlik yarana bilərmi? İkincisi, lazerindən müalicəsi varmı? Bəli, bu suala nə cavab verim? İlk öncə hər hansı bir qıcıq faktoru, buna dermatologiyada biz Köbner fenomeni deyirik, psoriyazın yaranmasına yol aça bilər. Saç boyası da yarada bilərmi? Bəli, çünki saç boyası kimyəvi maddədir. Çox güman ki, məsələn, xanımlarımız saç boyanında görür, bəzən yaralar olur, yanıq kimi ola bilir. Çox az yaşda saç boyası ümumiyyətlə düzgün deyil. Elə ilk öncə ondan başlayaq. Daha sonra bu saç boyası qıcıqlandırandan sonra təbii ki, o insanda yaranasıymış, müəyyən yaşdan sonra yəqin ki, yaranacaqmış, amma bu, bunu qıcıqlandırıb. Köbner fenomeni elə buna deyirlər. Məsələn, artıq psoriaz xəstəsi, əgər psoriaz varsa birində, o zədə aldığı yerdə daha tez yaranır psoriaz. Məsələn, namaz qılan insanların dizlərində daha tez yaranır. Çünki gündəlik neçə dəfə onlar toxunurlar, sürtürlər və dirsəklər. Məsələn, müəllimlər dirsək, müəllimlərdə o daha çox görürəm ki, məsələn, oturanda çox belə dirsəklənirlər parta arxasına. Onlarda da daha tez dirsəkdə yaranır. Yəni, qıcıqlanan yerlərdə psoriazın yaranma ehtimalı yüksəlir.
Bəs lazerlə müalicəsi mümkündür? Lazer deyəndə çox güman ki, ya eksimer lazer var, bir də UVB lazer var. Bunlar bəli, kömək edirlər. Bunlar ultrabənövşəyi şüaların müəyyən spektrləri var. Eksimer 308 nanometr dalğa uzunluğundadır. UVB isə 305-311 dalğa uzunluğundadır. Bunlar kömək eləyir, bəli, istifadəsi olar. Vaxt alan bir prosedurdur, yəni pasiyent başa düşməlidir ki, həftədə 2-3 dəfə bu şüaları almalıdır. Maksimum bir periodda 25 dəfə ala bilər bu deməli şüaları. Kömək edir, müvəqqətidir təbii ki, yəni daimi bir şey deyil, amma baskılayır həmin an xəstəlikləri. Müəyyən qədər qarşısını alır. Bəli, bəli. Və mən hazırda bizi izləyən izləyicilərimiz üçün, YouTube-dan bizi izləyən izləyicilərimiz üçün qeyd eləmək istəyirəm ki, bugünkü mövzumuz psoriaz xəstəliyinin inteqrativ tibb üsulları ilə müalicəsidir. Əgər sizin də bu cür narahatlıqlarınız varsa, yazıb göndərə bilərsiniz suallarınızı. Hazır həkim studiyadaykən ona suallarınızı ünvanlayaq. Eyni zamanda qeyd eləmək istəyirəm ki, həkimimiz həftənin ikinci günləri Masallı Bioloji Təbabət Klinikasında, 6-cı günləri isə Göyçay Bioloji Təbabət Klinikasında olur. Həmin bölgələrdə və ətraf bölgələrdə yaşayan izləyicilərimiz əgər yaxınlaşmaq istəyirsinizsə, qəbula yazılmaq istəyirsinizsə, ikinci gün Masallı, 6-cı günlər isə Göyçay Bioloji Təbabət Klinikasına qəbula yazıla bilərsiniz. Belə mənə çox maraqlıdır. Ümumiyyətlə, bu xəstəliyin əlamətləri digər dəri xəstəliklərin əlamətləri ilə qarışdırılırmı? Yəni, oxşarlıq varmı? Bəli, çox rast gəlinir bu qarışıqlıqlar. Nə ilə qarışdırılır? Məsələn, nə ilə fərqləndirməliyik biz? İlk öncə göbələklə, çünki bəzən göbələk də özünü görüntüsü ilə psoriaza bənzəyə bilir. İlk öncə göbələklə, daha sonra atopik dermatitlərlə, eczema ilə və s. bəzi dəri xəstəlikləri var ki, bunlarla diferensiasiya olunmalıdır. Bunu təbii ki, həkim etməlidir. Pasiyentlər özlərinə diagnoz qoymağa düzgün deyil. Çünki bir-birinə bənzəsə də həkim o fərqi görür. Üstəlik analizlər var ki, məsələn, göbələyə uyğun biz analiz verib, onun göbələk olub-olmadığını bilə bilirik. Bunu ev şəraitində etmək mümkün deyil. Ümumiyyətlə, göbələk həm də yoluxucudur. Göbələk yoluxucudur, bəli, göbələk yoluxucudur, lakin göbələk müalicə olunan bir şeydir. Yəni, göbələk o qədər narahatçılıq vermir. Düzgün müalicə ilə bir kursla göbələk tam sağalır və qaydalara riayət etsək, bir də qayıtmır. Amma psoriaz bir şey var ki, qayıtma ehtimalı var, kroniki xəstəlikdir. Yəni, insanda bir dəfə psoriaz yaranıbsa, daim nəzarət etməlidir. Yenidən xəstəliyin başqaldırmaması üçün hər şey etməlidir pasiyent. Nəyə görə bu sualı verdim? Bəzən məndə olur ki, dərimdə məsələn o görüntüləri gördüm, çox xırda şəkildə belə qabıq kimi bir işarələr əmələ gəlir. Sonra mən onda fikirləşirəm ki, mənim immunitetim yəqin aşağı düşüb, su axır vaxtlar az içirəm, çalışıram ki, su çox içim, immunitetimi gücləndirim, rejimimə diqqət edim, ondan sonra görmürəm. Məsələn, ildə bir dəfə ya da iki dəfə belə bir olub, bir dənə, iki dənə görürəm bədəmdə, o dəqiqə deyirəm ki, 100% mən su az içmişəm, dərimdə quruluq əmələ gəlib. Ola bilərmi belə bir şey, yoxsa bu əlamət ola bilərmi? Nə gözəl ki, siz öz bədəninizi tanıyırsınız və nə ilə qarşısını almağı bacarırsınız. Yəni, bu çox gözəl bir şeydir. Yəni, siz su ilə içib onu bərpa edə bilirsinizsə, çox gözəl. Yenə təbii ki, müayinə olunmalısınız. Əgər ola bilər ki, çox yüngül formada olsun, baxmaq lazımdır, yenə də müayinə olunmalıdır. Və əgər belə bir şey varsa, qarşısı vaxtında alınmalıdır. Yaxın qohumlarınız da var ulduz? Yox. Yəni ki, yaxın qohumlarımız, ona görə mənim üçün ilkdir bugün belə geniş şəkildə bu xəstəliyin müzakirəsi, ona görə çox da maraqlıdır. Amma yerində çalışacağım, belə bir şey olsun, mütləq müayinədən keçəcəm. Bütün halda Çinarə xanım, hər halda bu xəstəlik ilkin bizim gördüyümüz o fonu yaratmır. Yeni başlayır. İlkin mərhələdə hansı əlamətlər olur? Yəni, ilk nələri görəndə artıq narahat olmalıyıq ki, birdən psoriaz ola bilər? İlk olaraq saç dibinə baxılmalıdır. Çünki çox pasiyentlə saç dibi ilə başlayır. Onu pasiyentlər niyə... Saçda da kəpəklə qarşıq salırlar. Bəli, kəpək, seborreya dermatiti var, çox bənzəyirlər bunlar. Və pasiyent ona görə fikir verməlidir. Hər kəpəklənmələrin də axı növləri var. Yəni, həddən artıq kəpəklənirsə, o kəpək hər zaman eyni yerdən çıxırsa, o müayinə olunmalıdır. Yəni, normalda kəpək fərqli yerlərdən çıxardı, ya saçın hər yerindən xırda-xırda çıxardı. Amma pasiyent görür ki, bir yer var ki, məsələn, saçın arxa hissəsi və ya ön bu hissələrdə daim eyni yerdə eyni kəpəklənmə var. Buna diqqət etmək lazımdır. Artıq narahat olmaq lazımdır, bəli. Müayinə olunmalıdır və müayinə heç kimə ziyan eləməz. Baxdı, gördük ki, başqa şeydir və psoriazdır, nə gözəl ki, tez aşkar elədik. Çünki bəzən pasiyentlər doğrudan da çox gec mərhələdə gəlirlər. Yəni, bütün bədən
qırmızı, ağ gümüşü pulcuqlarla örtülmüş şəkildə gəlirlər. Yəni, bu onların nevroloji statusuna da çox pis təsir edir. Yəni, o qədər əsəbi olurlar ki, bu pasiyentlərlə işləmək də çətindir. Çünki artıq deyirlər ki, mən hər şeyi yoxlamışam, düzəlmirəm. Amma yoxladığı şeylər də çox düzgün olmur. Ev şəraitində nələrsə eləyir, təbii, bilmirəm, nələrsə çəkirlər dəriyə. Bu düzgün deyil, daha da qıcıqlandırırlar, daha da əsəbləşirlər. Günəbaxan yağından istifadə edənlər də olur. Bir effekt ola bilərmi? Günəbaxan yağını qaynadırlar, sırı pambıqla çəkirlər ev şəraitində. Keçmişdə istifadə olunan metodlardandır. Xeyr, hal-hazırda... Heç bir effekti yoxdur, deyil mi? Yox, sadəcə bilirsiniz nə effekti olur. Yumuşaldır, adi örtücü təbəqə kimi biraz yumuşaldır, pasiyentləri yumuşaldır. Adi nəmləndirici kremlərlə də eyni effekti əldə etmək olar. Amma yəni, yağla həm diskonfort verəcək, üstəlik dərinin üst təbəqəsinin yağ elə örtür ki, dəri nəfəs ala bilmir. Dəri bizim həm də nəfəsimizə kömək edir. Dəridən hava daxil olur, dəridən toksinlərimiz atılır. Biz toksinləri atmadıqca daha da ziyan edirik dərimizə. Dərdən tər çıxmırsa, piy çıxmırsa, bunu yağla biz örtürüksə daha da pis dərsində. Əlbəttə ki, məsələn, mənim şəxsən tanıdığım bir ailə var. İkinci kursda oxuyur oğlan, psoriozuydu əlində. Artıq dirsək, qollar getdikcə artır və anası hər dəfə onu, hər gün demək olar ki, günəbaxan yağını qaynadır, pambıqla onun bütün bədənini yağlayır və biz orada qonaq olanda uşağın nə qədər əzab çəkdiyini gördük. Yəni, yağ, təsəvvür edirsiniz, gün ərzində siz yağın içindəsiniz. O uşaq, hətta uşaq deməyə artıq ikinci kursda oxuyan tələbədir, o ali məktəbdən belə ayrılmalı oldu. Çünki ana israrla həkimə aparmır, onu hər gün yağlayır, uşaq davamlı yağın içində özünü hiss edir. Yəni, bir an təsəvvür edə bilirsinizmi, bir an uşağın həyatı nə qədər cəhənnəmə dönür əslində. Niyə aparmırlar, hələ də israr edirlər, yəni onu anlaya bilirlər. Ciddi yanaşmalar. Ciddi yanaşmalar. Özü müalicə etməyə çalışır anası, amma artdıqca artır, artdıqca artır. Və bir az da həkimə aparmamağın səbəbini mən nədə görürəm? Çox insan psixoloji olaraq diaqnozu qəbul etmək istəmir. Sanki bu yoldan inkar eləyir. Yox, həkimə getmirəm. Ki, mənim övladım da ola bilməz. Yağla müalicə eləyirəm. Yəni, xəstəliyi ora həkim qoymur, belə deyək, loru dildə desək. Xəstəlik artıq var. Sadəcə, həkim bunu aşkar edir. Aşkar eləyir, diaqnozunu qoyur və uyğun müalicə eləyir. Yəni, günəbaxan yağındansa xüsusi kremlər var, spreylər var, emulsiyalar var. Bunlar çəkilir. Heç birincisi çox tez effekt verirlər. İlk öncə ondan başlayaq ki, yəni artmır xəstəlik. İkincisi, konfortludur onları çəkmək. Yəni, onlar pasiyentə narahatçılıq vermir. Gündəlik həyatını da davam edə bilir, təhsilini də ala bilir. Hər şeydə normal olur. Yəni, təki elə bir şeylər eləyərdi, amma yağ çəkməzdi. Yəni, bu yanlışdır. Bütün halda mütəxəssis. Baxın, qonşu bunu elədi, əmim qızı onu elədi, bibim qızı bunu elədi. Yox, söhbət bir övladdan gedirsə və bu xəstəlik sizin övladınızın hətta təhsilinə mane olursa, ali məktəbdən uzaqlaşmağa məcbur qalırsa, yenə ana israrla mən uşağımı həkimə aparmayacağım, bu metodla sağaldacağım deyir. Amma Çinarə xanım illər keçdikcə, bayaqları sadəcə barmaqların arasındaydı o xəstəlik. İndi bütün əlin səhtini ötüb. Artıq iki əllə dirsək arasında olan bütün nahiyyədə yaranıbdır. Yəni, hər gün uşağı yağla, uşaq az qala işgəncə əzab çəkir. Ona görə də övladınızı sevirsinizsə, qətiyyən həkimliyi eləməyin. Yəni, hər kəs elə həkim ola bilərdi, sonunda TİB Universiteti nəyə lazım idi? Hər kəs bir günəbaxan yağı qaynadardı, dəri xəstəliklərdi, müalicə edərdi. Bizim də bu gecikmənin fəsadı olaraq psixoloji vəziyyətindən danışdıq. Başqa hansı fəsadlar ola bilər gecikmənin? Fəsadlar ora ikincili infeksiyalar qoşula bilər. Məsələn, elə yağlar və s. İltihab da düşə bilər, deyil mi? İltihab yarana bilər, ikincili infeksiyalar yarana bilər. Oynaqlar zədələnə bilər vaxtında müalicə olunmasa, o da çox narahat. Hətta onurğa sümükləri zədələnib əlilliyə də belə gətirə bilər. Yəni, vaxtında müalicə olunmalıdır. Psoriaz yüngül xəstəlik deyil. Psoriaz dəri xəstəliyi də olsa, biraz çətin gedişli bir xəstəlikdir və xroniki xəstəlikdir. Təkcə mazilərlə, kremlərlə onu sağaltmaq da olmur. Daxilə müəyyən müalicələr alınmalıdır. Bədən təmizlənməlidir. Bundan da ətraflı danışacağam. Yəni, müalicəsində danışacağım. Yəni, psoriaza kompleks baxılmalıdır və vaxtında müalicə olunmalıdır ki, belə ağırlaşmaları olmasın. İndi müayənəyə keçməmişdən əvvəl bir sual beynində qalıb, onu vermək istəyirəm. Bayaq siz dediniz ki, yağdan danışanda ki, bədən dəri nəfəs almalıdır. Biz bəzən bədən kremlərindən istifadə edirik. Məsələn, qışda dərimiz quruyur, yumşalsın deyə, məsələn,
çiməndən sonra bədən kreminə istifadə edək. Bu ziyandır, yəni dəri onda nəfəs almır. Tərkibinə xüsusi fikir verilməlidir. Bəzi kremlər əksinə dəri bariyerini bərpa edir. Məsələn, dərinin mikrobiomu var özünün. Xüsusi kremlər var ki, o qatı bərpa edir. Dərinin sağlam mikroflorasını qaytarır. Bu, əksinə dəriyə xeyirdir, onu qoruyur. Amma xüsusi kremlər çəkilməlidir. Tərkibindən xüsusi diqqət olunmalıdır. İçində kanserogen maddələr olmamalıdır. Çox həddən artıq parfüm olmamalıdır. Xüsusi həssas dərilər buna fikir verməlidir. Həddən artıq parfümlü, içində boyaqlı kremlərdən istifadə dəriyə elə də faydalı bir şey deyil. Amma xüsusi tərkibli dəriyə xeyirlilərdən istifadə etmək olar, nəmləndirir, yumşaldır, daha da yaxşı edir dərini. Bu xəstələrin demək olar ki, əksəriyyətində biz görürük ki, saç dibində yaranır artıq. Kimdəsə varsa, saça necə qulluq etməlidir? Məsələn, saç boyasından istifadə edə bilərmi? Bəzi xanımlarımız israrla yenə saçlarını hər ay bir dəfə boyuyurlar. Bütün halda bir kimyəvi müdaxilədir. Olarmı? Yaxud şampun seçərkən nələrə diqqət etməlidirlər? Yəni, saç qulluğu haqqında istəyərdim məlumat verəsiniz. Bu tip pasiyentlərin saç qulluğu xüsusi olmalıdır. İlk növbədə həkimin təyin etdiyi xüsusi şampunlar var. Onlardan mütləq istifadə olunmalıdır. Saç dibinə lasyon formasında, kremlər yağlılıq yaratdığına görə lasyon formasında xüsusi dərmanlar var. Onlardan istifadə olunmalıdır və sakitləşdirilməlidir saç dərisi. Əlavə olaraq, boyalardan mümkün qədər qaçınılmalıdır. Çünki yenə də dediyim kimi, müəyyən bir qıcıq xəstəliyin artmasına səbəb olacaq. Əgər qaçınılmazdırsa, amiyaksız boyalardan istifadə etsinlər, nisbətən ziyansızdır onlar. Və ya saç dibinə toxunmadan, dəriyə toxunmadan o boyalar qoyulmalıdır. Çünki dəriyə edilən ən xırda belə müdaxilə onu daha da sanki qabardır. İndi isə istəyərdim ki, müayinəyə keçək ki, Bioloji Təbabət Klinikasında bu xəstəlik hansı müayinələrlə aşkar edirsiniz? Bəli, ilk öncə onu deyim ki, psoriazın spesifik bir analizi yoxdur. Yəni, qanda elə bir analiz yoxdur ki, biz verək deyək ki, aha, səndə psoriaz var. Psoriazın diagnozunu qoymaq üçün həkimin kliniki praktikası, baxışı, müəyyən manipulyasiyalar, yoxlamaq və s. və bəzən şübhəli hallarda biopsiya götürməli oluruq. Məsələn, diagnozu dəqiq qoya bilmiriksə, amma biopsiya pasiyentlərimiz nədənsə qorxurlar. Belə qorxulu bir şey deyil. 5-10 dəqiqə ərzində ambulator şəraitdə həll olunan bir şeydir. Ağrı kəsici ilə çox xırda bir tikə götürürük və diagnozu dəqiqləşdiririk. Yalnızca psoriazın dəqiq diagnozunu bu... Histologiya göndərsiniz, deyil mi? Bəli, bəli, histoloji müayinə olunur və dəqiq diagnoz qoyulur. Amma bu şübhəli hallar deyilirik. Normalda psoriaza ehtiyacı olmur. Bəzən differensiasiyasında problem olanda edirik bunu və ya çox ağır dərmanlar istifadəsindən öncə edirik. Amma qanda xüsusi bir analiz yoxdur. Amma biz necə yanaşırıq bioloji təbabətdə? Biz birinci onu başa düşürük ki, bu pasiyentin bir xəstəliyini yox, bütün orqanizm müalicə olunmalıdır. Yəni, bu insanın çox güman ki, daxili problemləri var. Yəni, həzmi normal gedirmi, yoxlanmalıdır, mədədə həzm gedirmi? Həzm olunmuş qıdalar bağırsaqda nə dərəcədə sorulur? Bədəndə mikroelementlər çatırmı? Bədəndə vitaminlər yetərincədirmi? Bunların hamısı, məsələn, və ya qaraciyyə nə qədər düzgün işləyir, nə qədər düzgün parçalaya bilir, fermentləri nə qədər düzgündür. Bütün bunları ümumi kompleks şəklində yoxlamaq lazımdır. Və bu, hansı orqanda, hansı sistemdə problem yaranıbsa, onu biz xırdaca bir həkimlə konsultasiya edirik, digər ixtisasla biz, yəni bir pasiyenti bir neçə həkimlə biz məsləhətləşirik və digər həkimlə, məsələn, gastroenterologla mı, gepatologla mı, bəzən endokrinologla və s. bir yerdə bu xəstəni bir yerdə aparırıq. Nevroloq rəyinə də ehtiyac yaranırmı? Bəli, bəzi hallarda, hətta deyərdim ki, əksər hallarda ki, sinir sistemləri qaydasında olmur. Nevroloqa biz müraciət edirik və bəzən psixoloqla biz paralel aparırıq müalicəni. Çünki pasiyentlərin nevroloji statusu bizə çox önəmlidir. Çox qıcıqlı olduqda, çox əsəbi olduqda onların müalicəsi o qədər effekt vermir. Və effekt verdikdə belə bir müddətdən sonra yenə qayıdır.
Çünki getdi, yenə işdə əsəbləşdi, yenə evdə əsəbləşdi, özünü idarə eləyə bilmədi, qidalanmasının pozu yenə qayıdacaq xəstəlik. Yenə də bu əsəbin orqanizmdən əlaqəsi də var. Bax, bəli. Minerallardan danışdınız. Mineralları yoxlamaq üçün bildiyimiz kimi soçək əpərdinə istifadə edirsiniz. Var, bəli, bəli, çox rahatdır. Nəyə görə? Qan vermirik, əl ovuç hissəsindən nöqtələr var. Həmin o nöqtələrlə, bəli, bəli, çox rahat. Bu qanda deyil, hüceyrənin nə qədər mənimsədiyini göstərir. Yəni o çox vacibdir ki, bizim qanımızda nəsə artıq ola bilər, amma hüceyrə mənimsəyə bilirmi onu? Onu bilirik və çıxan hər hansı bir defisitləri yerinə qoymaqla biz çox gözəl nəticə əldə edə bilərik. Məsələn, nəticələrdir, deyil mi? Bəli, bəli. Kalsium, maqnezium, fosfor. Bəli. Bütün bu mineralların hamısı tək-tək yoxlanılır? Bəli, bəli, hamısı yoxlanılır. Pasiyentə ətraflı izah olunur. Hansının çatışmazlığı digərinin həddən artıq olmasına səbəb olur. Bunlar izah olunur. Qidalanması biraz fikir, nəyə fikir verməlidir, onlar başa salınır pasiyentlərə və lazım olarsa xaricdən də hər hansı bir vitamin almağa biz resept yazırıq ki, məsələn, müəyyən vitaminlər alın, mikroelementlər alın, qida əlavələri alın və bu kimi müdaxilələrlə biz pasiyentin vəziyyətini çox yaxşılaşdırırıq. Nə qədər effekt olur? Yəni, bütün halda bu bir psoriaz xəstəlikdir, deyilmi? Bəli. Hər halda akademik tibbdə də bunun xüsusi bir yanaşması var. Mənim üçün maraqlıdır, bioloji təbabət klinikasında sizin xüsusi bir, başqa bir özəl yanaşmanız olur, bəli, deyilmi? Bəli, bizim... Bəli, mən istərdim o haqda məlumat verəsiniz. Yəni, bioloji təbabət klinikasının tətbiq etdiyi müalicə metodlarının üstünlüyü nədən ibarətdir? Fərqi nədən ibarətdir? Çox sağ olun, suala görə. Mən deyim, akademik təbabəti biz təbii ki, inkar etmirik, lazım olduqca istifadə edirik. Sadəcə o, psoriaz ağır xəstəliyi olduğu üçün ona müəyyən ağır qaraciyərə yük edən, mədə bağırsağı yük edən dərmanlar yazmalı oluruq. Bu qaçılmaz olur bəzi hallarda, məsələn, çox yayılmış olduqda və s. Amma bu dərmanlar bədənə əlavə yükdür, bədənə əlavə olaraq toksinlərlə doldurur. Bizim yanaşmamız budur ki, birinci pasiyentin bədənini toksinlərdən azad edək. Artıq maddələri biz bədəndən təmizləyək. Bunun müxtəlif yolları ola bilər, azotinoterapiya ola bilər, hidrokolon ola bilər və s. və ilaxır. Bunlarla bədən təmizlənir ilk öncə. Təmizləndikcə bədənin həddən artıq dərinin kəskin reaksiyasını biz aradan qaldırırıq əslində. Psoriaz əslində dərinin kəskin reaksiyasıdır, dərinin immunoloji statusundakı dəyişikliklərdir. Və bunları biz aradan qaldırmaqla, müəyyən kremlərlə, mazlərlə, dərmanlarla daha uzun müddətli remissiya ala bilirik biz. Əsas məqsədimiz budur. Pasiyent, ən çox nə qədər remissiya almaq mümkün? Uzun müddət almaq olur, hətta illərlə çox uzun müddətli almaq olur. Bir şərtlə ki, remissiyanı necə qoruya bilər pasiyent? Qoruya, elə o mövzudur ki, pasiyent o remissiyanı qorumalıdır. Hı. Yəni, müalicə olundu, tam dəri təmizləndi. Amma pasiyent gedib yenə eyni səhvlərə eləsə, yenə eyni həyat tərzinə qayıtsa, qayıtma ehtimalı çox olacaq. Yəni, hər dəfəsində və yorulacaq. Bir yerdən sonra deyəcək ki, mən hər dəfə edirəm qayıdıraq. Məsələn, pasiyentlərin ilk şikayəti elə olur ki, mən hər dəfə eyni müalicəni edirəm, yenə eyni şeylər qayıdır. Mən yorulmuşam, mən bezmişəm. Amma həkim müəyyən qədər xəstəni müalicə elədi, düzdürmü? Yəni, ona dərmanlar verdi, illərlə əziyyət çəkib öyrəndiyi bilgiləri ona ötürdü və başa saldı ki, necə yaşamalısan? Pasiyentin özündən çox şey asılıdır. Axı, o öz qaydalarını bilməlidir artıq. Yəni, siqaretdir, içkidir, zərərli qidalardır, əsəbdir, yuxusuz gecələrdir. Bunların hamısından uzaq durmalıdır. Uzaq durduqca nə qədər özünə fikir versə, uzun müddətli gedəcək bu pasiyentdə. Bu da bu xəstənin özündən asılıdır. Hazırda cədvəlimizi görürük. Buradakı terapiyalardan hansından başqa istifadə edirsiniz bu psoriozun müalicəsində? Biotənzimləyici terapiyadan istifadə edirsiniz artıq. Olunur, bəli. Və digər hansılardan istifadə edirsiniz? Dieta terapiyadan istifadə olunur, turşu qələvi balansının tənzimlənməsindən istifadə olunur. Psixoterapiya çox vacibdir, çünki psixoloji status, nevral terapiya. Demək olar ki, manual terapiyadan istifadə edirsiniz? Bəli, bəli, hamısından istifadə olunur demək olar ki, çünki pasiyentə kompleks yanaşma gedir bizim klinikada. Çünki pasiyent gəldisə, artıq bizim klinikanın pasiyentidir. Biz onu mümkün qədər bütün hər tərəfli müalicə etməyə çalışırıq ki, onun şikayətləri aradan qaldırılsın, onun narahatçılığı aradan qaldırılsın. Yəni, ona görə demək olar ki, bütün orqan və sistemlər müalicə olunur.
Xoraların sağalmasında azonun, oksigenin çox böyük faydaları çox olur. İstərdim azon terapiya haqqında da məlumat verərsiniz. Bəli, bu kimi deməli xoralar və s. sağalmayan yaraların müalicəsində azon terapiyadan çox istifadə olunur. Sanki qan təmizlənir, aktiv oksigenlə doldurulur və bədənin özünün müdafiə funksiyaları artır. Həm bədən təmizlənir, həm də bədən özü artıq mübarizəyə başlayır. Damarların keçiriciliyi tənzimlənir, həmin yerdə regenerasiya prosesləri sürətlənir və sağalma daha tez gedir. Siz qeyd etdiniz ki, bu xəstəlik daxili orqanları zədələmir. Yəni, bu xəstəliyimiz varsa deyə bilmərik ki, məsələn, böyrəyimiz də zədə görür, yaxud ciyərimiz zədə görür. Amma əgər ümumi bir orqanizmizdə bir yenilənmə baş verirsə, bu sağalmağına təsir edir, deyilmi? Yəni, zərər verməsə belə, daxili orqanlarımız daha sağlam olarsa, bu xəstəliyin sağalmasına bir növ təkan verir. Bəli, burada səbəb-nəticə yerini dəyişir bəli, əslində. Dəyişir, yəni, psoriaz xəstəliyi sizin heç bir orqanınıza xəstəlik yaratmaz, amma digər orqanlar əgər xəstədirsə, psoriazın gedişi daha ağır olur. Məsələn, metabolik sindrom var, həddən artıq çəki, şəkərli diabet, ürək xəstəlikləri olan psoriazlı xəstələrdə daha ağır gediş var. Ona görə yəni biz onları məsələn endokrinoloqla, kardioloqla və ya gastroenteroloqla bir yerdə onları müalicə etdikdə psoriazın gedişi də sakitləşir. Daha rahat olur, müalicəyə daha tez tabi olur. Ona görə biz bütün orqanizmi müalicə etməyə hər zaman daha üstün tuturuq. Bəli, hazırda görürük. Bəli. Sizin müalicə nəticələrinizdən birini. Bəli, mənim bəli. Demək olar ki, heç nə qalmayıb. Amma təkrar yaranmaması qeyd etdiyiniz kimi pasiyentin özündən asılıdır ki, təkrar bir də yaranmasın. Adətən pasiyentlər diqqət edirlərmi, Çinari xanım? Fərqli pasiyentlər var. Bəli, diqqət edənlər də var, amma diqqət etməyənlər sanki daha çox olur. Daha çox olur. Mən düşünürəm ki, bu insan əvvəlcədən bu qaydalara məsələn riayət etsəydi, daha sağlam qidalansa, sağlam həyat tərzi keçirsəydi, bu xəstəlik bu qədər çoxalmazdı. Çünki onun haradasa yaşamaq daha mümkün olardı ki, müalicəyə qədər gəlib çıxmayıb adam. Əgər o demək ki, o həyat şəraiti düzgün olmayıb, bunu eləyib, həyati bir vərdişləri var. O vərdişləri də tərgitmək, o vərdişləri dəyişmək biraz çətindir. Ona görə düşünürəm ki, həmin pasiyentlər sonradan da onlar üçün daha çətin olur. İnsan özü daha çox istəməlidir. Amma baxın, bir məsələ də var. Deyək ki, pasiyent yanlış bir həyat tərzi sürürdü və bilmirdi ki, belə bir xəstəlik yarana bilər. Yarandı və bunun fəsadlarını gördü. Cəmiyyətdə təcrid olundu. Nə qədər özü stres yaşadı, sinirləri pozuldu. Yəni bu ağır bir dönəmi keçəndən sonra, sağalandan sonra məncə o remissiyadan 4 əli yapışmalıdır. Çünki o stresləri təkrar-təkrar yaşamağı insan özü-özünə rəva bilməməlidir. Bir sual da verəcəm sizə, Çinari xanım. İnternetdə var dəri sağlamlığı üçün müxtəlif maskalar. Bəzən bu xəstələr öz başına o maskalardan da istifadə etməyə çalışırlar. İstərdim bu haqda da məlumat verəsiniz. Məsələn, yanlış tərkibli maskalar bu xəstəliyi daha da kəskinləşdirə bilərmi? Bəli, pasiyentlər əslində bunu çox edirlər. Sanki hər şeydən əlaclarını kəsirlər və baxın, həkim sizə açıq deyəcək ki, bu sağalmır, xronikidir. Amma o internetdəki yazılar möcüzə vəd edir əslində pasiyentə. Deyirlər ki, nə bilim, filan maskanı elə bir dəfəyə bütün hamısından qurtul. Elə olsaydı, yəni çox necə biz sevinərdik, yəni heç əziyyət də çəkməzdik. Nobel mükafat alardılar əslində. Ki, yəni gözlənilir o. Bir dəfəyə. Psoriazı sağaldana yəqin ki, Nobel mükafatlı veriləcək, yəni. Çünki çox qlobal bir problemdir. Yəni, hər hansı bir maska ilə bunun tam sağalacağını gözləmək biraz sadəlövflük olardı. Ümumiyyətlə, yəni o qədər inananlar olur. Bəli, çox inananlar olur və onun da fəsadlarını sonradan özləri görürlər. Çünki bəzən ora elə tərkiblər yazırlar ki, mənim də rastıma gəlir. Bəzən pasiyentlər göndər ki, doktor, baxın, bunu eləyək, deyirəm, yox eləməyin. Çünki elə tərkiblər verirlər ki, insan belə təəccüblənir ki, yəni çox qıcıqlandırıcı şeylər ola bilər içində və ya tamamilə effekti olmayan boş bir şeylər, ya bəzən, məsələn, zülallı şeylər verirlər. Zülal da həm allergiya verə bilər, həm infeksiya sala bilər. Yəni, məsələn, yumurtanın sarısından da istifadə edənlər olur. Onları deyil, bəli, nəzərdə tuturam. Məsələn, siz oradan infeksiya da ala bilərsiniz o yumurta sarısından. Bəs sizin məsləhət verə biləcəyiniz belə bir maska var. Hazırda bizi izləyəcəyimiz üçün ki, onu istifadə etsinlər. Psoriazlı pasiyentlər üçün. Psoriazın əgər ən həkimə gəlməmişdən, ən neytral, heç vaxt sizə ziyan vurmayacağı nəmləndirici kremlərdir. Amma xüsusi nəmləndirici, yenə də qeyd etdiyim kimi allergensizlər, parfümsüzlər, qatqısızlar, məsələn, ayı tərkibli neytral nəmləndirici, yumşaldıcı kremlər xeyirdir. Heç nəyə
heç nə edə bilməsəz də Bepanten krem hamıda var. Heç olmasa ondan istifadə etsinlər, yumuşatsınlar. Yumuşatdıqca dəri nə qədər yumuşaq olsa, o çatları da azalar, qabıqlanma da daha köbutlaşmaz, yumuşaq olar. Yəni heç olmasa ziyan verməyəcək. Birincisi bir həkim kimi mən buna fikir verim ki, ilk öncə ziyan verməyin birinci qaydamız odur. Daha sonrası müəyyən yumuşaltma ilə kömək eləyəcək. Yəni o maskalardansa bu tip kremlər daha məsləhət olar. Doğru yanaşma lazımdır. Bəli. Çünki də qeyd etdiyiniz kimi orada çapıqlar, zədələr yarana bilər ki, siz etdiyiniz müdaxilələrlə orada iltihablaşma yarana bilər, daha çətin olar. Biz bioloji təbabət klinikasında tətbiq etdiyiniz terapiyalara baxanda orada həm də hirudoterapiya var. Bəzən bu hirudoterapiyadan da insanlar yenə öz başına istifadə edirlər. Bu xəstəliyin müalicəsində effekt verə bilərmi? Verə bilər, bəli. Kompleks müalicələrlə bərabər hirudoterapiyanın da müəyyən effekti var. Qanımızı təmizlədiyinə görə, yenilədiyinə görə effekti var. Hansı layihələrə qoymaq lazımdır? Elə yara olan yerə? Yox, onun xüsusi nöqtələri var. Onu həmin məşğul olan həkim təyin eləyir. Demə həkim təyin eləyir. Yəni öz başına olmaz yenə. Öz başına etmək düzgün deyil. Çünki nəyə görə düzgün deyil? Yenə də zədələyə bilərik, infeksiya sala bilərik. Bəzən onun qaydaları var. Düzgün qoymurlar, yara edirlər həmin nahiyəni, çapıqlaşır, sonra çox problemlər ola bilər. O da düzgün olunmalıdır və nəzarət altında olunmalıdır. Yəni belə şeylər. Hirudoterapiyadan başqa dəri xəstəliklərində də çox istifadə edirlər. Sızanaqlarda, səpkilərdə və mənim gördüyüm olur ki, Çinarə xanım apteka girirlər. Həkim təyinatı yoxdur, heç bir həkimlə məsləhət almadan sadəcə belə deyək də əczaçıya deyirlər ki, mənə 5 zəli ver, 3 zəli ver, o da verir. Bəzən maraq üçün soruşuram ki, özünü istifadə edəcəksiniz, deyir bunun üçün həkim lazımdır ki. Niyə həkim lazımdır? Bax, ona aydınlıq gətirməyinizi istəyərdim. Nə üçün həkim lazımdır? İlk öncə həkim diaqnozu düzgün qoymalıdır. Nədir? Bəlkə elə bir problem var ki, heç orada zəliyə ehtiyac yoxdur. Heç bəlkə bir əziyyətə də ehtiyac yoxdur. Bəlkə müəyyən bir dənə tabletka ilə və ya müəyyən bir dənə kremlə bəlkə sağalacaq. İlk öncə diaqnozu düzgün qoyulmalıdır. Daha sonra axı müəyyən manipulyasiyaları hər insana etmək olmur. Orqanizmi tanımaq lazımdır, müəyyən analizlər vermək lazımdır. Bəlkə ona sırf əks göstəriş imiş, bəlkə halı pisləşdi. Zərər də verə bilər. Zərər çox verə bilər. Bəli, ona görə həkim nəzarəti altında olmalıdır. Bəlkə müalicəsin və ya ola bilər ki, ona çox zəif qalsın onun xəstəliyinin yanında həmin zəli. Boş-boşuna vaxtını itirəcək, ağırlaşmalar səbəb olacaq. Pasiyentin vaxtı çox dəyərlidir. Yəni ötürülmüş illər, aylar sonra çox baha başa gələ bilər. Yəni həkimdən qorxurlar nəyəsə görə. Yenə də deyirəm, həkim fikirləşir ki, həkim dedi deyən, yəni sanki yarandı. O diaqnozu özlərinə götürmək istəmirlər, amma yəni vaxtında müraciət olunsa, vaxtında müdaxilə olunsa çox daha rahat olar pasiyent üçün. Yəni komfort şəraitində sağalar. Amma uzadım, özüm ev şəraitində zəli eləyim, eşitmişəm ki, zəli xeyirdir və ya hər hansı bir yumurtalı falan maskalar eləyim. Bu vaxt uzatmasıdır. Sadəcə o pisləşməyə gətirir. Biz başda danışanda yaşdan danışdıq. 10-20 yaş arası ən çox özünü göstərən yaş aralığıdır xəstəlik üçün. Bəs irəliyən yaşlarda məsələn ən yaşlı xəstə hansı yaşda ola bilər bu xəstə? Ya da təhlükəsiz vaxtı varmı? Yaşı qeyd etdikdə məqsədimiz odur ki, ilk çıxma vaxtı 10-20 yaş arasında adətən olur bu. Yəni ki, hamıya aid deyil. Çox yüksək yaşlarda da ilkin olaraq çıxa bilər. Yəni bir dəfə 10-20-də çıxdısa, yəni ömürlük bu insan psoriaz xəstəsidir. Yəni remissiyaya girsə belə biz başa düşürük ki, bunda var. Nə vaxtsa yarana bilər. Amma müəyyən irəli yaşlarda ola bilər. Çox vaxt nədən sonra olur? Stressdən sonra, qorxurlar ya nəsə çox ağır itki. Bəzən doğuşdan sonra yarana bilər. Bəli, yaranır. Çünki o da orqanizm üçün bir stressdir əslində. Bütün immunoloji sistemindən, sinir sisteminə qədər hamısını sarsan bir prosesdir. Yeni uşaq dünyaya gətirir. Hər şey burada qarışa bilər və orqanizmin zəiflədiyi, immunitetin düşdüyü vaxtdır. Doğuşdan sonra yarana bilər, stresslərdən sonra yarana bilər, hər hansı bir əməliyyatdan sonra yarana bilər. Yəni mütləq tətikləyici bir şey olmalı hormonların dəyişməsi. Bəli, mütləq. Olmazsa, genetikasında da bu xəstəlik olan insan ömrünün sonuna qədər psoriaz olmadan həyatını başa vura bilərmi? Bəli, olur dəfələrlə. Yəni hətta eyni ailədən məsələn hamıda olmur ki, məsələn görürük bacı qardaşdır, neçə uşaqdır, hamısı sağlamdır, birində yaranır. Yəni onun da genində çox güman ki, həmin zəiflik var. Amma onun da özünü göstərməyib. Müəyyən ola bilər həyat tərzi, müəyyən rejim, rutin və s. onda o özünü göstərməyib. Amma yəni genində var, mütləq çıxacaq deyə bir şey yoxdur.
yani çıxmaya bilər. Özünə baxmaq, həyat şəraiti, qoruya bilər. Bir də kişilər bir baxımdan qadınlardan daha şanslıdırlar. Məsələn, psoriyoz xəstəliyi olan kişi ən azı evi, belə vanna otağını kimyəvi təmizləyici vasitələrlə təmizləmir. Bu iş qadınların öhdəsinə düşür. Bir qadında bu xəstəlik varsa, xüsusən əl nahiyələrində varsa, psoriyozdan əziyyət çəkirsə, bəs nələrə diqqət etməlidir? Və məcburdur evi, vanna otağını özündən başqa heç kəs təmizləməyəcəkdir. O kimyəvi məhlullardan istifadə etməli olur. Nələrə diqqət etsinlər Çinarə xanım? Necə etsinlər ki, minimum az olsun fəsadlar? Yəni, bütün halda yenə uduruq o kimyəvi məhlulu, havaya buxarlanır, yəni bədənimizə bir şəkildə qonur. Yəni, onun mütləq qaçınılmalıdır. Çünki xüsusən də əgər əllərdə varsa, yəni onsuz da sağlam dərili insan belə bu kimyəvi vasitələrlə əlcəksiz kontakta olsa, onun əlində müəyyən reaksiyalar özümüz də görmüşük. Dəfəl olur. Yəni ki, qızarır, qaşınır, bəzən görür ki, qabıqlanır. Yəni, bunlar çox aşındırıcı vasitələrdir. Yəni, bir şey ki, kimyəvi tərkibdir və hər hansı bir ləkəni aparırsa, fikirləşin, sizin dərinizə nə eləyəcək? Nə baş verir? Nə baş verir? Yəni, xüsusən də əgər bu dəri artıq xəstədirsə, xəstə dəriyə tamamilə olmaz. Xəstələrə mən ilk öncə nəyə məsləhət görürəm? Rezin əlcəkləri də istifadə etmək olmayacaq, çünki onların özü də kimyəvidir və kontakt nəticəsini daha da qıcıqlandırır. Pambıq parçadan əlcək tikirlər pasiyentlərin, mən həmişə deyirəm, pambıq parçadan əlcək, onun üzərinə rezini geyinirlər. Və ucuna, bu hissəsinə də bir rezinlə bağladılar ki, içinə su girməsin. Əl o şəraitdə qısa müddət, elədi, çıxartdı, əlini yudu, yumşaldırıcı kremini çəkdi, qurutdu. Bu qədər. Yəni, onun kontaktı minimum indirilməlidir və dəri-dəriyə təmas etməməlidir. Nəfəsimizə gedir, maska taxılmalıdır mütləqdir. Çünki bütün orqanizmi sensibilizasiya edəcəyik. Yəni, heç vaxt çıxmayan yerlərdə belə çıxa bilər. Yəni, xüsusi fikir verilməlidir buna. Son bir sualla da istəyərdim söhbətimizi yekunlaşdıraq. Artıq yay mövsümünə qədəm qoymuşuq və günəşin şüaları bir sıra dəri xəstəliklərin daha da aktivləşməsinə, kəskinləşməsinə səbəb olur. Psoriyaz xəstəliyinə də belə bir mənfi təsirləri varmı və psoriyaz xəstəsi günəşdən özünü necə qorumalıdır? Psoriyazlı pasiyentlərə mənim verdiyim ilk məsləhətlərdən biridir ki, dəniz, günəş, qum. Bu lazımdır onlara. Lakin, lazımdır, bəli, çox gözəl effekt verir onlara. Amma bəzi insanlar bunu səhv başa düşürlər. Əksinə, özlərini qorumağa çalışırlar. Bəli, amma izahatını da verirəm ki, dəniz, günəş, qum deyəndə mən demirəm ki, gün orta saat 3-də günəşin altında uzanın və dərinizi yandırın. Bu olmaz. Yəni, gündüz vaxtlarında, ultrabənövşəyə suallarının hələ agresiv olmadığı vaxtlarda dəniz suyu, günəş çox xeyir verir bu pasiyentlərə. Hətta çoxu deyir ki, mən yayda rahatam. Yayda məndə ya tam keçir, ya azalır. Amma ki, nəzarət edilməlidir, yanıqlar olmamalıdır, həddən artıq bunu etmək olmaz. Gündüz saatlarında bir də axşam 5-dən 6-dan sonra günəş vannalara xeyirdir. Dənizin duzlu suyu xeyirdir. Bəzi xüsusi məhlullar satırlar, ev şəraitində də balaca bir dəniz düzəltmək olur, vannaya həmin duz məhlullarını atırlar. Belə vanna qəbul edə bilərmi bu xəstələr? Edə bilərlər, bəli, edə bilərlər, amma yenə də xəstəliyin stadiyasına baxır. Yəni, ağır eritrodermik, yəni qıpqırmızı dəri qıcıqlanıb, iltihablıdır, o şəraitdə yox. Sakit olan vaxtda xırda bir-iki dənə səpki varsa, edə bilərlər. Bəli, bu tərkiblərlə dəniz suyu yenə də faydalıdır. Və mən bizi izləyən tamaşaçılarımız üçün bir daha qeyd eləmək istəyirəm ki, həkimimiz həftənin ikinci günləri Masallı Bioloji Təbabət Klinikasında, həftənin altıncı günləri isə Göyçay Bioloji Təbabət Klinikasında olur. Masallıda və Göyçayda yaşayan, ətraf bölgələrdə yaşayan izləyicilərimiz qəbula yazıla bilərlər. Əgər bugünkü mövzumuzla bağlı narahatlıqlarınız varsa, mütləq qəbula yazılın. Və bugünkü mövzumuz psoriyaz xəstəliyinin inteqrativ tibb üsulları ilə müalicəsi idi. Təşəkkür edirik. Bu dolğun məlumata görə. Çox xoş oldu. Gəldiyinizə görə də çox sağ olun.